Mən Qurbanov Bəxtiyar, Əlqismət oğlu, keçmiş Ağdərə rayonunun Manik kənd sakini. Sizə bildirmək istəyirəm ki, 1992-ci ildə atam Qurbanov Əlqismət Samanoğlu Ağdərə rayonunun Çıldıran kəndi uğrunda gedən döyüşlərdə döyüşərək şəhid olmuşdu. 8 evladı qalıb. 8 evladından biri mənəm. Mən bir ildən artıqdır ki, hara müraciət edirəmsə, işlə bağlı, döymədiyim qapı, getmədiyim yer qalmayıb. Hara gedirəm, hara müraciət edirəm, işimə baxılmır. Bu məktublar da əlimdə, cənab prezident İlham Əliyevin adından gələn, bax, burada 50-dən artıq məktub var, mən sizə göstərə bilərəm. Baba, bu məktubları. 50-dən artıq məktub var burada. 50-dən artıq məktub var. Bu məktublara baxılmır. Dəfələrlə Bərdə rayon icra hakimiyyəti Vidadi Sayevin. Qəbuluna geçsəm də qəbuluna düşə bilməmişəm. Axır ki, 3 ay bundan qabaq getdim qəbuluna, mənə dedi ki, mən burada oturmamışam işsizləri işlə qəbul eləmək üçün. Dedim, cənab başçı, bəs prezident axır deyir ki, icra başçıları, vətəndaşları yaxşı qarşılasın, şahid əllərlərin yaxşı münasibət bildirsin. Və mən də gəlmişəm işsizəm. Mən də gəlmişəm, mənə köməkdarlıq eləyəsiniz. Mənə çox çobud rəftar elədi, yaxşı yüz göstərmədi, getdiyimə də peşman oldum. Nazirlər kabinetində olmuşam. Sosial müdafiə nazirində olmuşam. Dəfələrlə prezident aza yazmışam. Çünki cənab prezident demişdir ki, prezident aza yazın, heç kim müdaxilə eləyə bilməz. Təəssüflər olsun ki, nə qədər yazsam da, mənim heç bir oradan əflatım var prezident aparatında. Bərdə üzrə kuratordur. Mənə bildirirlər ki, prezident azdan sizin məktublarınızı yolluyuruq Əvlatın müəllimə. Əvlatın müəllimlə də əlaqə saxladım. Əvlatın müəllim mənə bildirdi ki, neymiş yoxdur. Mənim oğlum gelib xaricə. İşsizliyin dərdindən. Get Vidadi Sayevin əl ayağına düş, qoy sənə iş versinlər. Mənlə çox köbüt rəftar elədi. Çox peşman oldum zəng eləməyinə. Mən neyim, mən bir vətəndaş kimi, kimə müraciət edədimi bilmirəm ki, mən vətəndaşam, Azərbaycan vətəndaşıyam. Azərbaycanda bu saat müharibə şəraitindədir. Səhər müharibə baş versə, mən özüm gedib müharibəyə döyüşməyə də hazıram. Mən istəyirəm, gedəm döyüşəm torba uğrunda, qoy mən də şəhid olum. Mənim də canım qurban verərəm, vətənim uğrunda. Amma baxan yoxdur, prezidentin adından gələn, Qəlbə Paşıyevin adından gələn bu məktublara baxan yoxdur. Əl-Həsənov, Qaşınqomun sədrinin adından gələn məktublara baxan yoxdur. Mən dərdim kimə deyil, gedim Avropaya mı şikayət edeyim, neyinə məliyəm? Dinəndə deyirlər, Avropa Şurası Azərbaycanı şərliyir, deyir, insan haqları belə sizdə niyə çobud pozulun? Mənim insan haqlarım pozulubdur. Hara gedim müraciət edeyim? Prezident aparatına zəng edirəm, xeyir yoxdur. Zəng edirəm, xeyir yoxdur. Deyir, əflatım var orada, prezident aparatında kurator. Neyinə məliyəm? Mən dərdim kimə deməliyəm? Budur şəhid ailəsinə elədiyi hörmət, məmurların. Neyiniyim mən? Mən dərdimi gedim kimə deyim? Mən də vətəndaşam. Mənim də haqqım budur ki, Azərbaycan vətəndaşı haqqıdır ki, çatır ki, dövlətindən desin ki, mən işdən təmin elə. Sovetin vaxtında bir dənə işləməyəni Çoskov tutub aparırdı həftədə ki, sən nə görürsən? Niyə işləmirsən? İndi müstəqil olduq, şükür Allah. Mən demirəm ki, müstəqilliyimizə qarşıyam. Amma müstəqil olduq, iş yoxdur. İşsizlikdir. Tala təm vəziyyətimi çox pisləşib. Belə demirdik ki, biz 70 il Rusun əsəri altında qalmışıq, zülüm çəkdik. İndi də biz 25 ildir müstəqillik deyirik, sevinək, torpaq uğrunda can qoyuruq, amma xeyri yoxdur. Şahid ailələrinə baxan yoxdur. Bu mənim əlimdə fakt olan sənədlərdir. Kim gəlsə yanından burada, bunu göstərə bilərəm ki, Mehriban xanımın adından gələn var, Qənra Paşıyevin adından gələn var, Əl-Həsənovun adından gələn var. Neyim? Baxan yoxdur da. Baxan yoxdur. Azərbaycanda qanun kağız stol üstündədir. Baxan yoxdur. Mən dərdimi kimə deyəcəyimi bilməm. Yazdığım yerdə o yeri qalmıyıb ki, yazmıyam. Zəhd edirəm prezident aparatına.
xeyri yoxdur. Mən burada müraciət edirəm prezidentə və Mehriban xanıma ki, bu əlimdəki məktublara əsaslanaraq xarş edirəm, mənə köməkdarlıq edir, mənə bir yol göstərir, neyinə mədiyəm mən? İnsanları məmurlar o qədər bezdirir ki, onu görüb insanlar gedib intihar edir. Və belə olmaz axı, mən dərdimi kimə deməliyəm, mən dövlətə dərdimi deməliyəm də. Torpaq uğrunda əgər bir can qoruqsa, ona görə biz də dövlətə dərdimizi deməliyik ki, dövlət. Türkiyəyə baxasın, Türkiyədə şəhid ailələsinə necə qayğı göstərirlər. Niyə deyirlər? Prezidentindən tutmuş düz bələdiyyəsinə qədər. Amma Azərbaycanda biz o hörməti görmürük, o qayğını görmürük.